Salam yazın çox yaq verilişinin dəyərli dinləyiciləri. Bugün sizə böyük yazısı Lev Tolstoyun 1902-ci ildə Çar 2. Nikolaya yazdığı məktubu oxuyacağıq. Tolstoy bu məktubu yazarkən çox ağır xəstə idi və ona elə gəlirdi ki, sağalmayacaq. Məktubdakı fikirlər günümüz üçün aktualdır, lazımlıdır. Biz də məhz bunu nəzərə alaraq onu sizlər üçün səsləndiririk. Mətni dilimizə Araz Gündüz tərcümə edib. Dinləyin və dinlədin. İstəkli qardaşım, bu məktubumda çardan çox bir insana çağırış elədiyimdən və bütün insanları özümə qardaş bildiyimdən sizə qardaşım deməyi daha uyğun saydım. Bundan başqa da mən indi ölüm ayağında olduğum və bu məktubu o dünyanın kəndarından yazdığım üçün sizi belə çağırıram. Çox istəyirəm ölməmişdən qabaq, indiki fəaliyyətinizlə bağlı nə düşündüyümü sizə çatdırım. Bu fəaliyyətinizin necəliyindən asılı olaraq, milyonlarla insanlara və sizin özünüzə də hansı böyük xeyirlər gətirə biləcəyindən. Habelə, fəaliyyətinizin indiki yöndə davam eləyəcəyi təqdirdə insanlar və sizin özünüz üçün hansı böyük bəlalar törədə biləcəyindən söz açmağı gərəkli sayıram. Qazamatlar, sürgün yerləri və katorqalar cinayət işlədiyinə və siyasi fəaliyyətinə görə dustaq olunmuş yüz minlərlə insanlarla dolub daşır. İndi bu tutulanların sırasına əməkçi insanları da qatmağa başlamışlar. Senzuranın yasaqları artıq gülünc səviyyəyə çatıb. Hətta ötən yüzilliyin 40-cı illərində də o belə sərt olmamışdı. İnsanların dini ayrı seçkiliyə görə təqib olunması heç vaxt indiki qədər böyük və amansız miqyas almamışdı və getdikcə daha da geniş və amansız olmaqda davam edir. İşlərin belə yamanlığa doğru gedişindən yararlanan və ürəklərində bizdən sonra qoy dünyanı sel aparsın, düşünən adamların sizi buna inandırmağa çalışması və bunu bacarması aydındır. Ancaq çox təəccüblüdür. Sizin kimi bir adam onlara necə inanır? Ha belə, onların məsləhətlərinə qulaq asaraq, qarşısı alınmaz bir hərəkəti dayandırmaq üçün bu qədər yamanlıqların törədilməsinə qol qoyur. Axı, insanlığın daimi olaraq yamanlıqdan yaxşılığa, qaranlıqdan işığa doğru inkişafını dayandıracaq bir gücün olmadığı bütün ağıllı adamlar üçün gün kimi aydındır. Siz axı bunu bilməyə bilməzsiniz. İnsanlığın bizə bəlli olan bütün tarix boyunca onun yaşadığı həyat, ha belə bu həyatla bağlı olan iqtisadi, ictimai, dini və siyasi formalar ara vermədən dəyişilmiş, qaba, amansız və anlaqsız formalardan daha yumşaq, insani və anlaqlı formalara keçmişdir. Müşavirləriniz sizə bunun belə olmadığını deyirlər. Hər yerdə, şəhərlərdə və fabrik zavodların yerləşdiyi məskənlərdə ordu bölmələri keşik çəkir və onlar döyüş patronları ilə əliyalın xalqın üzərinə göndərilir. Artıq bir çox yerlərdə qanlı qardaş qırğınları baş vermiş və belə görünür, qabaqda yeni, daha amansız qırğınların olacağı da qaçılmazdır. Beləliklə də, hökumətin belə qaba və amansız siyasəti ucbatından əməkçi insanlar dövlət büdcəsinin durmadan artmasına baxmayaraq, çox ola bilsin elə büdcənin artmasına görə il-ildən daha da yoxsullaşır və bugün artıq azlıq çəkmək xalq üçün normal bir hadisəyə çevrilmişdir. Bütün bunlar isə toplumun bütün təbəqəsindən olan insanların hakimiyyətə qarşı narazılığını və düşmənçiliyini yaratmışdır. Bugünkü Rus toplumunda özünü göstərən bu fəlakətli durumun isə açıq aydın görünən bir niyəsi vardır. Görünür, xalqın irəliyə doğru inkişafını dayandıran köməkçiləriniz bunun xalqın yararı üçün edildiyinə və sizin rahatlıq və təhlükəsizliyiniz üçün zəruri olduğuna sizi inandıra bilmişlər. Bəlli olduğu kimi, ola bilsin hansısa çayın axınını durdurmaq olar. Ancaq insanlığın Tanrı tərəfindən müəyyən olunmuş irəliyə doğru inkişafını saxlamaq heç cür mümkün deyildir. Siz deyə bilərsiniz, çar yaxşı və acgöz olmayan adamlardan özünə köməkçilər toplaya bilər. Bədbəxtçilikdən çar bunu bacara bilməz. Bunun niyəsi isə onun öz yan-yörəsində olan onlarla adamdan başqa heç kimi tanımamasıdır. Bu adamlar isə hansısa təsadüflərdən və çirkin yollardan yararlanmaqla çarın yaxın çevrəsinə düşmüşlər və özlərinin yerini tuta biləcək daha ağıllı adamların çara yaxınlaşa bilmək yollarını var gücləri ilə bağlayırlar. Ona görə də çar öz köməkçilərini ictimai işlərə can atan minlərlə təpərli, bacarıqlı, gerçək intellektli, vicdanlı adamların arasından deyil, ancaq Bomarşenin dediyi belə adamların arasından seçməli olur. Adi və bacarıqsız ol, ancaq kölə təbiətin olsun. İstədiyin mərtəbəyə qalxa bilərsən. Çox ola bilsin, Moskvada və ya başqa şəhərlərdə olanda küçələrə tökülüşən, urra qışqıraraq arxanıca qaçan kütlənin davranışları sizi çaşdırır və yanlış olaraq bunu xalqın mütləqiyyət rejiminə və onun təmsilçisi olan çara sevgisi kimi dəyərləndirirsiniz. Bütün bunların xalqın sizə olan sədaqətinin təzahürü olduğuna inanmayın.
Bu, hər şeylə maraqlanan bir kütlədir və onlar gündəlik həyatlarında görmədikləri istənilən qeyri-adi tamaşaya belə uşaqcasına maraq göstərirlər. Xalqın sizə olan sevgisinin göstəricisi saydığınız bu çoxsaylı kütləni çox vaxt polis zorla toparlayıb sizi qarşılamaq üçün sıraya düzür. Bununla da sizə olan xalq sevgisinin yalancı görüntüsünü yaradırlar. Örnək üçün, vaxtilə babanız Xarkovdakı kilisəyə baş çəkəndə onun ağzına dək adamla dolu olduğunu görüb, bunu özünə olan xalq sevgisi kimi dəyərləndirir. Əslində isə kilisəni dolduran adamların çoxusu mülki paltar geyinmiş polis patrulları idi. Birdən siz də mənim kimi çarın yolu üstə dayanan kəndlilərin arasında ola bilsəydiniz, bütün dəmir yolu boyunca sıralanmış və arxasında qoşunun dayandığı bu kəndlilərin nə danışdığını eşitsəydiniz, qışın soyuğunda və yağışlı palçıqlı günlərdə yaxın kəndlərdən qovularaq bura gətirilən at susuz günlərlə yol qırağında dayanıb çarın haçan gəlib keçəcəyini gözləyən bu adamların, yəni xalqın gerçək nümayəndələrinin nə dediklərini eşitsəydiniz, bu deyilənlərdən nə mütləqiyyət rejiminə, nə də onun başında dayanan kimsəyə sevgidən əsər alamət də tapa bilməzdiniz. Son çağlar, əhalinin bütün təbəqəsindən olan adamlar yalnız hakimiyyətin fəaliyyətini çəkinmədən mühakimə eləyib pisləməklə yetinmirlər. Elə çarın özünü də qınayır, hələ desən, onu söyüb ələ salmaqdan da çəkinmirlər. Mütləqiyyətçilik artıq bir hakimiyyət forması kimi köhnəlmiş və vaxtı keçmiş bir hadisədir. Ona görə də belə bir hakimiyyət formasını indi olduğu kimi ancaq zorakı vasitələrlə qoruyub saxlamaq mümkündür. Dövlət adamlarını güclü mühafizə eləməklə, məcburi sürgünlər, edamlar, dini ayrı seçkiliyə görə təqiblər, kitab və qəzetlərə qadağa qoymaq, xalq arasında tərbiyəsizliyi, pozğunluğu və amansızlığı yaymaq yolu ilə belə bir rejimin ömrünü uzatmağa çalışmaq olar. Elə sizin də çarlığınız dövründə də bu işlər davam etməkdədir. Sizin xalq nümayəndələrinin qanuni tələblərini alçaldıcı bir tərzdə anlamsız xəyallar adlandırmağınızdan tutmuş özünü idarə formalarını zəiflədərək, məcburi idarəçilik formalarına üstünlük verməklə idarəçilikdə hərzməzlik yaratmağınız, adamların dini baxışlarına görə təqib olunmasını dəstəkləməyiniz, hakimiyyətin xalqı zəhərləyən mallarla alver eləməyini buyurmağınız, ən sonunda insanlara bədən cəzası verilməsi ilə bağlı qanunun saxlanmasında göstərdiyiniz inadkarlığı və bu sıradan olan çoxlu fəaliyyətləriniz bunu deməyə əsas verir. Siz özünüzün yüngül ağıllı köməkçilərinizin sözlərinə uyub mümkün olmayan bir məqsədə can atmasaydınız, xalqın gələcəyə doğru inkişafını dayandırmaq bir yana qalsın, onu artıq vaxtı keçmiş yaşayış formalarına qaytarmaq üçün çalışmasaydınız, indi özünü göstərməyə başlayan fəlakətlər də baş verməyəcəkdi. Zorakılıqla xalqı ancaq əzmək olar, onu idarə eləmək olmaz. Bizim çağımızda xalqı idarə eləməyin tək bir yolu xalqın yaman qaranlıqdan yaxşılığa, qaranlıqdan işıqlığa doğru gedən qarşısı alınmaz inkişafında ona başçılıq eləmək ola bilər. İndi xalqı yalnız onun yönəldiyi bu məqsədlərə yaxınlaşdırmağa çalışmaqla idarə eləmək mümkündür. Bu işi bacara bilmək üçün hər şeydən öncə xalqa öz istəklərini və ehtiyaclarını demək üçün imkan yaratmaq, bu istəklərin və ehtiyacların nə demək olduğunu eşitmək, sonra isə bunları yalnız bir təbəqənin deyil, xalqın bütün təbəqələrinin, ən çox da onun əməkçi hissəsinin xeyrini olaraq həll etməyə çalışmaq lazımdır. Mənə elə gəlir ki, Rus xalqına öz istəklərini dilə gətirmək üçün imkan verilsəydi, o bunları dəyərdi. Əməkçi xalq ilk öncə onu aşağılayan və hüquqlarını pozan qanunlardan yaxa qurtarmaq istədiyini dəyərdi. Sonra isə xalq öz mənəvi tələbatına uyğun olan sərbəst hərəkət, sərbəst oxumaq, sərbəst inanc azadlığı istədiyini dəyərdi. İnsanlığın yaşadığı bütün dönəmlərdə həyatın yaxın çağlarda gerçəkləşdirilə bilən daha yaxşı pilləsinə keçmək istəyi yaranır. Bilirəm, mənim bu düşüncələrimi sizin köməkçiləriniz aşırı yüngül ağıllıq və həyatı anlamamaq kimi dəyərləndirəcəklər. Ən çox da mənim torpağın xalqın ümumi mülkiyyətinə verilməsi ilə bağlı dediklərimi dövlət idarəçiliyinin çətinliklərini anlamamağımla yazacaqlar. Ancaq mən bunu çox yaxşı bilirəm. Xalqın üzərində getdikcə daha da çox zorakılıq eləməkdən çəkinməyin yalnız bir yolu vardır. Bunun üçün gərək qarşıya qoyduğum məqsəd xalqın istəklərinin gerçəkləşməsi üzərində qurulsun. Axı nəyin gerçəkləşdirilə bilinib bilinməyəcəyini anlamaq üçün öncə bunun üzərində ciddi şəkildə düşünmək gərəkdir. Belə bir düşüncə isə bütün bunların nəinki yerinə yetirilə bilən işlər olduğunu, həm də vaxtının yetişdiyini və zəruriliyini göstərir. Ona görə də vaxt itirmədən bu işləri yoluna qoymağa başlamaqdan başqa bir çıxış yolu yoxdur. Ona görə də indi hakimiyyətin qarşısında duran birinci vəzifə xalqın öz istəklərini və ehtiyaclarını deməyə mane olan bu zülmü aradan qaldırmaqdır. Kiminsə özü üçün xeyirli saydığı nə isə deməyinin qarşısını almaq üçün onun ağzını bağlamaqla biz bu adama yaxşılıq eləyə bilmərik. Yalnız xalqın
xalqın böyük çoxluğunun istək və ehtiyaclarını öyrənməklə onu idarə eləmək və ona yaxşılıq eləmək olar. İstəkli qardaşım, bizim bu dünyada yalnız bir ömrümüz vardır. Siz bu ömrünüzü əzablar içində keçirməklə Tanrının insanlar üçün qoyduğu, onları yamanlıqdan yaxşılığa, qaranlıqdan işıqlığa gedən yoldan saxlamağa həsr edə bilərsiniz. Ancaq istəsəniz, bu ömrünüzü xalqın istək və ehtiyaclarını öyrənib onları ödəməyə də sərf eləyə və beləliklə də öz ömrünüzü Tanrıya və insanlara qulluq eləməklə sevinclər içində keçirə bilərsiniz. Sizin bu dünyadakı ömrünüz üçün Tanrı qarşısında daşıdığınız məsuliyyət qat-qat böyükdür. Sizin əbədi həyatınız bu məsuliyyəti anlamağınızdan asılıdır. Tanrı sizə bu ömrü hansısa yamanlıqlar törətmək, ya da onlarda iştirak etmək, yaxud da ona qarşı dayanmaqdan boyun qaçırmaq üçün deyil, yalnız onun iradəsini yerinə yetirməyiniz üçün vermişdir. Tanrının iradəsi isə insanlara qarşı yalnız yaxşılıq eləməyi buyurur. Onlara qarşı yamanlıq eləməyi yasaqlayır. Ona görə də adamların qarşısında deyil, Tanrının qarşısında dayanıb bununla bağlı düşünün və Tanrının, daha doğrusu öz vicdanınızın dediyi kimi də hərəkət eləyin. Belə bir yeni ömür başlayarsınızsa, qarşınıza hansısa maneələrin çıxacağı sizi qorxutmasın. Quru açsan üçün deyil, öz ruhunuz üçün, daha doğrusu Tanrı adı üçün çalışsanız, bu maneələrdə hiss olunmadan özü-özünü aradan qalxıb yox olacaqdır.